Seçti hayalımda Duman geldi, dağ dumanda eridi. Yağı düşmən ətrafları bürüdü. Ana yurdun bülbül səsli igidi. Nəğmələrin səndən qaldı yadigar. Şəhid balam, şəhid oğlum, Xudayar. Sən daşıydın, torpağıydın vətənin. Ağacıydın, budağıydın vətənin. Nəğməli bir qonağıydın vətənin. Sən gedəli, o dağlara yağdı qar. Şəhid balam, şəhid oğlum, Xudayar. Unudar mı oba səni, el səni? Unudar mı çəmən, çiçək, gül səni? Unudar mı duman səni, çən səni? Hər ürəkdə sənin üçün xeymə var. Şəhid oğlu, şəhid balam, Xudayar. Dastan deyib, dastan olan igidim. Döyüşündə aslan olan igidim. Şəhidliklə zirvə tutan igidim. Ruhun cənnət, yerin olsun laləzar. Şəhid oğlum, şəhid balam, Xudayar. Dumanlar başımda dastana döndü, dastana döndü.